Salamlar. Bugün finala hazırlaşırıq seriyasının ikinci bölümündən qarşınızdayam. Bu günləri 2018-in aşağı yaş qrupu və yuxarı yaş qrupu suallarını müzakirə edəcəyik. Həmçinin də sualları öz-özü işləmək istəsəniz, bu latex versiyasını açıqlamada drive link şəklində qoyacağam. Gəlin həllərə keçək. Lövhədə natural ədədlər sırasının ilk 20 hədd yazılıb, yəni 1-dən 20-yə qədər ədədlər yazılıbdır. Məlum olur ki, bu ədədlərdən birini pozuruq, 19 ədəd qalır. Həmin 19 ədəddən biri bütün digər ədədlərin ədəd ortasına bərabər olur. Deyir, bu xüsusiyyətə malik ilk pozula biləcək ədədləri tapın. Deyək, pozduğumuz ədəd x olsun. Bu ədədlərin cəmi 210 eləyir. Deməli, x-i pozduq, 19 dənə ədəd qaldı. 210 çıxılsın x onların cəmidir. Daha sonra deyir ki, bu ədədlərdən bir dənəsi qalanlarının ədəd ortasına bərabərdir. Yəni, həmin ədədi n-i çıxsaq və qalan neçə dənə ədəd qalacaq? 18 dənə ədəd. Bax, həmin bu 18 ədədin cəmi yuxarıdadır. 18-ə bölürük, alınır. Həmin ədədlərin ədəd ortasına bərabərdir, yəni n-ə bərabərdir. Bunu sadələşdirsək, 18n və mənfi n-də atsaq sağa edir 19n bərabərdir 210 çıxılsın x. Bu o deməkdir ki, sol tərəf 19-a bölünür, sağ tərəf nə vaxt 19-a bölünər. Sağ tərəfin ala biləcəyi 19-a bölünən ədədlər 190 və 190 + 19 209 olar. Ancaq bu hallarda bu ifadə 19-a bölünür. Bunların yaranması üçün də x 20 və 1 ola bilər. Yeganə hallar 20 və 1-dir. Keçək növbəti suala. Belə bir ifadə verilibdir. Bizdən x üstü alfa, x4 üstü x kub çıx 1-ə bərabər olacaq şəkildə alfanı tapmamız soruşulur. Bu sualda sadəcə birlərin əvəzinə bu orijinal ifadəni qoyub məsələni həll edirik. Gəlin birincini əvəz edək. X kubları gedir. X4-ü çölə çıxarsaq bu ifadədə alınacaq. X4 1 çıxılsın, x üstü 3 çıxılsın, x üstü 7. Daha sonra bu birin yerinə də bu ifadəni yazsaq, ifadə alınacaq. X üstü 3-lər gedəcək, x üstü 7-lər gedəcək, x üstü 3-lər gedəcək. Bir dənə x üstü 11 qalacaq. Yəni bu ifadə x üstü 11-ə bərabərdir. X üstü 4 vur x üstü 11 edir, x üstü 15. Deməli, alfa 15-ə bərabər imiş. Belə bir asan sual. Keçək növbəti sualımıza. Belə bir bərabərsizlik verib, A ilə B müsbət həqiqi ədədlərdir. Bunu isbat etməliyik. Rahatlıq olsun deyə mən A böl B-yə x kubu dedim. Sol tərəfdəki ifadə olacaq. X üstü 1 böl x. Kiçik bərabərdir. Kub kök altında. Bu ifadəni açanda 2A vurulsun 1 böl A eləyəcək 2. 2B vurulsun 1 böl B eləyəcək 2. Yəni 4 alınacaq. Alınacaq 2A vurulsun B. Yəni A böl B x kubu əvəzləsək 2x kub və üstə 2 bölünsün x kub alınar. Oxşar məntiqdə. Hər tərəfi kuba yüksəldirib sol tərəfi açıram. Sağ tərəfdə elə olduğu kimi ifadə qalacaq. Daha sonra x kub üstü 1 böl x kubla buradakiları gedir. Burada x kub üstü 1 böl x kub qalır. Sağda qalır 3x üstü gəlinsin 3 böl x. Solda isə qalır. Gəlin 2 üstə 2 üstə x kub üstə 2 böl x 1 böl x kub yazaq. Və bu bərabərsizlik əslində doğrudur. Səbəbi bu ifadəni baxsaq x kub üstə 1 üstə 1 kimi yazıb. Ədəd ortəndəsi ortada tətbiq eləsək alınlar 3x-dən böyük. Oxşar məntiqlə bununla da buna ədəd ortəndəsi orta edə bilərik. 1 bölünsün x kub üstə 1 üstə 1 böyük bərabərdir 3 böl x-dan. Və əslində bu bərabərsizliyin sol tərəfinə bərabər olar. Bu o deməkdir ki, həqiqətən də sağ tərəf sol tərəfdən böyükdür. Bərabərsizliyimiz isbat olmuş olur. Bu bərabərlik halı nə vaxt ödənir? X bərabərdir 1 olanda, çünki burada ədəd ortəndəsi orta eləmişik. Həmçində x bərabərdir eyni şey olur. Elə x bərabərdir 1 olduqda
bərabərsizlik ödənir. Və A bölü B bərabər 1 olduqda məsələ həll olur. Yəni A B-yə bərabər olarsa. Keçək növbəti sualımıza. T nöqtəsindən çevrəyə TA toxunanı, bu çevrəyə də B və C nöqtələrində kəsən çəkilmişdir. Gəlin şəkli çəkək. Belə bir fiqurdur. Bu tam da həndəsi fiqur məsələsi deyil, daha çox oxşarlıq məsələsidir. Belə bir T nöqtəsi var. Daha T nöqtəsi yox, bura T nöqtəsidir. Bura A nöqtəsində toxunandır. Burada B, C nöqtələrində kəsəndir. Tamam. Deyir, ATC-nin bir dənə tən böləni çəkirik. Çəkdik. Və o çevrəni AB xəttini kəsir. P nöqtəsində. AC nöqtəsini kəsir. Q nöqtəsində. Hərçənd Q ilə P biraz yaxşı ölçülərdə olmadı. Tamam. Bizdən soruşur ki, PA bərabərdir PB vur QC kök altında ispat edeyim. Və yaxud da PA-nın kvadratı bərabərdir PB vur QC-ni ispat eləməmiz soruşulur. Gəlin ad verək. Bura alfa deyək, bura alfa deyək. Bir neçə dənə oxşarlıq və qayda istifadə edəcəyik. Birincisi, burada bir dənə beta desək. Əgər bir üçbucaq varsa və üçbucağa bir çevrəsinə çəkilib və çevrəyə TA toxunursa, bu beta hara baxırsa, o toxunma ilə üçbucaq arasında qalan bucaq da beta olur və həmin tərəfə baxır. Alfa, beta, məsələn, TPA üçbucağı ilə TQC-nin oxşar olduğunu görə bilərsiniz alfa, betalardan. Bu bir. Üstə gəlinsin, bu alfadır, bu betadır. Bura olacaq alfa plus beta. Bura alfadır, bura betadır. Burada olacaq alfa plus beta xarici bucaqdan. Deməli, bu AP ilə də AQ bərabərdir. Yadda qalsın. Üstə gəlinsin, TA toxunandır, TBC kəsəndir. Bizim qüvvət teoremimiz var. TA-nın kvadratı bərabərdir. TB vurulsun, DC. Bunu istifadə edəcəyik. Və oxşarlıqdan aldığımız nəticəni istifadə edək. Oxşarlıqdan alırıq. Məsələn, TA-nın AP-yə nisbəti. TA-nın AP-yə nisbəti. Yəni, bu bucağın qabağındakı iki tərəfin alfanın qabağındakı AP-yə nisbəti bərabərdir. AP yox, PA yazaq. PA da xoşa gələndir. Bərabərdir. Hansı bucaq? TQC-də. TQC-də böyük bucağın qabağı TC-nin alfanın qabağı QC-yə nisbəti. Bu mənim üçün xoşa gələn bir şeydir. Çünki məndə PA və QC bərabərliyi bir növ çıxır. Bu ifadəni çarpaz vursaq, PA vurulsun TC bərabərdir. TA vur QC. Tamam. Mən istəyirəm PA solda qalsın ki, elə bu ifadəyə gəlib çıxardacağıq axırda. Onda TC-ni atıram sağa və QC-yə dəymirəm. Çünki QC burada da var, burada da var, qoy dəyməyək. Onda PA bərabərdir QC vurulsun TA bölünsün TC. Hərçək bu biraz qarışıq gələ bilər, amma əslində sadəcə nisbətlərlə işləyirik və bir-birlərini əvəz edirik, məsələni bitirəcəyik. İndi TA bölünsün TC-ni hardan ala bilərəm? Yadınızdadsa mənim qüvvət teoremim var. TA da var, TC də var. Və mən buradan TA, TC yarada bilərəm. TC-ni sola bölərəm, TA-nı da bir dəfə sağa bölsəm, alınacaq nə? TA böl TC əslində bərabərdir TB bölünsün TA-ya. Tamam, bu bərabər oldu. QC vurulsun. TB böl TA yaza bilərəm. Amma bu kifayət deyil. Mənə TB böl TA haqqında başqa bir şey lazım ki, görən TB böl TA nədir? Və məsələnin adından verildiyi kimi bucağın tən bölənidir. Tən bölən və nisbətlə əlaqəli bir düsturumuz var. Yan tərəflərin nisbəti böldüyü hissələrin nisbətinə bərabərdir. Yəni əslində TB bölünsün TA BP bölünsün PA-ya bərabərdir. Mən onu BP bölünsün və yaxud da PB mi yazsaq daha yaxşıdır? Bəli, PB bölünsün PA kimi yaza bilərəm. Çünki mənim istifadə elədiyim PB-dir. PB-ni tapdım. PA-nı da tapdım. Deməli, PA bərabərdir QC vur PB bölünsün PA-ya.
PA-nı sola keçirirəm. PA-nın kvadratı bərabərdir 2C vurulsun PB. Məsələmizin isbatı tamamlanmış olar. Gəlin bir də yoxlayaq. Bəli, PB vur 2C, PB vur 2C PA-nın kvadratına bərabərdir. Maraqlı bir həndisə məsələsi idi. Biraz baş qatışdırıcı ola bilər. Amma qüvvət teoremi, oxşarlıq və tənbələn teoremi istifadə edərək məsələni bitirdik. Gəlin keçək növbəti və son sualımıza aşağı yaş qrupunda. N natural ədədi verilibdir. Fn, n üstügəl Pn, Gn də n üstügəl Sn-dir. Bizdən axırda Fn bərabər Gn-i soruşur. Yəni n üstügəl Pn nə vaxt n vurulsun Sn-ə bərabərdir. Və burada Pn n-in rəqəmlərinin hasili S isə Sn də rəqəmlərinin cəmidir və bu bərabərliyin həlli soruşulur. İlk gözümüzə çarpan fakt nədir? Sağ tərəf n-ə bölünür, sol tərəfdə n-ə bölünür. Deməli, Pn də məcburdur ki, n-ə bölünsün. Yəni, n bölür Pn-i araşdırmalıyıq. Rəqəmlərin hasili ilə bağlı bir dənə müddəa var. Yəni, bir dənə trivial həll var ki, bəzən Pn 0 ola bilər. Həmin hala baxmalıyıq ayrıca. Pn nə vaxt 0 ola bilər? Rəqəmlərdən biri 0 olarsa n-in daxilində. Onda gəlin Pn-in 0 olduğu hala baxsaq. Taparıq ki, n bərabərdir n vurulsun Sn. N natural ədədi olduğu üçün n-ləri ixtisar eləyəndə Sn bərabərdir 1 olacaq şəkildə məsələnin həllini axtarırıq. Rəqəmlərin cəmi 1, rəqəmlərin hasili 0-dırsa, onda bu şərti ödəyən n-lər nədir? N bərabərdir 10 üstü k şəklindəki ədədlər məsələn şərtini ödəyir. Bu k 1-dən böyük bərabər olduğu halda. Çünki k 0 olsa bu 1 olacaq və Pn 0 olmayacaq. Deməli, k 1-dən böyük bərabər olanda bu ədəd məsələnin şərtini ödəyir. Həqiqətən də doğrudur. Çünki yerinə qoyanda ödəyir. Yəni 10 üstü k formasındakı ədədlər bir məsələnin həlli çoxluğudur. İndi ikinci hala baxaq. İkinci halda gəlin deyək ki, Pn fərqli 0 olsun. Mən isbat edəcəm ki, əslində heç vaxt n Pn-i bölə bilməz. Çünki n Pn-dən özündən böyükdür. Rəqəmlərin hasili ədədin özündən kiçik olacaq həmişə. Məsələn, bir dənə hal üçün göstərim. Məsələn, n bərabərdir 2 rəqəmli ədəd olsun. Bir rəqəmli ədəd olmadığı hala baxaq. Deyək ki, n necə deyək? N böyük bərabərdir 2 rəqəmli deyək. Və yaxud da n böyük bərabərdir 10 deyək. Yəni, rəqəmlərin sayı 2-dən böyükdür. Məsələn, əgər n 2 rəqəmli olarsa, AB formasında, onda bunu bir kəsr kimi yazaq. Rəqəmlərin hasili A vur B-dir. Rəqəmlərin cəmi 10A üstü gəl B-dir. İndi mən bir dənə bərabərsizlik tətbiq edirəm. B 0-dan böyükdür. 0-dan böyük bərabərdir B. Bunu tətbiq eləsəm məxrəcə ifadə kiçik olacaq nədən? A vur B kiçikdir 10A-dan. A-lar da ixtisar gedir. Bu bərabər nə olur? B bölünsün 10. Amma B rəqəmdir, 10 isə B-dən böyük bir ədəddir. Bu ifadə 1-dən kiçik olur. Bu deməkdir ki, AB əgər rəqəmlərin hasili ədədə bölünürsə, 1-dən kiçik ədəd olacaq. Yəni, bu da doğru deyil də. Bizə lazım ki, tam qatı olsun da. Əgər AB həqiqətən bölünürsə, ən az 1 qatı, 2 qatı falan olmalıdır. Amma 1-dən kiçikdirsə, deməli, AB 10A plus B-yə bölünmür. 3 rəqəmli üçün də deyə bilərik. ABC məsələn olacaq A vur B vur C 100A üstü gəl 10B üstü gəl C. Oxşar məntiqlə yenə bura deyirəm 0-dan böyük bərabər tətbiq eləsəm, ifadə kiçik bərabər olacaq. BC bölünsün 100-dən. Və BC-nin alabiləcəyi maksimum qiymət 81-dir 9 vur 9-dan. 81 böl 100 də 1-dən kiçikdir. Siz oxşar məntiqlə əgər desəniz ki, bunu ümumiləşdirmək istəyirəm, ümumiləşdirəndə deyə bilərsiniz ki, rəqəmlərin hasili olsun A1, A2, AN. Aşağıdakı ədədimiz olsun A1-dən AN-ə qədər ədəd və üstündə xətt. Bu ifadə kiçik bərabərdir nədən? A1, A2, AN. Aşağıda da alınacaq 10 üstü n çıx 1 vurulsun A1. A1-lər ixtisar gedəcək. Yuxarıda qalan ədəd A2-dən AN-ə qədər maksimum ola bilər. 9 üstü n çıx 1 bölünsün 10 üstü n çıx 1. Və bu ədəd də 1-dən ciddi şəkildə kiçikdir.
İsbat elədik ki, heç bir ədəddə, yəni n rəqəmli ədəd üçün belə bu bərabər, yəni bu kəsir heç vaxt tam ədəd olmur. Bu o deməkdir ki, həqiqətən də n böyükdür Pn. Deməli bu doğru deyil. Yəni əgər n 2 rəqəmli və yaxud da daha çox rəqəmli olarsa, heç vaxt n Pn-i bölə bilməz, isbat elədik. O zaman bir rəqəmli olduğu hala baxa bilərik. Bir rəqəmli olarsa n, o zaman Pn ilə n-ə bərabərdir. Bir rəqəmli də elə n özü öz rəqəmini ifadə eləsin. Onda məsələ dönüşür nəyə? Solda 2n bərabərdir, sağda n vurulsun sn. Elə sn də deyəsən n-dir də. Onsuz rəqəmlərin cəmidir n-dir. Bu məsələnin həlli n natural ədəd olduğu üçün sıfıra baxa bilmərik. N-lər ixtisar gedəndə n2 olur. Deməli, məsələnin 2 cavabı var. n2 və n bərabərdir 10 üstü k şəklində sonsuz sayda ədəd. Bu da məsələmizin həlli. Keçək növbəti sualımıza. Bu nöqtədə sizi saxlayıram. Əgər Rufoya finala hazırlıqla bağlı maraqlananlar varsa, nömrəmlə əlaqə saxlayıb 413 56 99 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Daha ətraflı dərslərdə biz bundan artıqını da müzakirə edirik. Qoşulub birlikdə hazırlaşa bilərik. Biz yuxarı yaş qrupundan artıq bir neçə sualı həll elədik. Birinci sualı və üçüncü sualı həll elədik. Biz baxacağıq 2, 4 və 5-ci sualların həllərinə. Deməli, Px 5-ci dərəcəli çoxhədlidir. P2018 1-dir, P2019 2-dir, P2020 3-dür, 21 4-dür, 22 5-dir. 2017-nin ədədi qiymətini tapın. Tam bu sualda biraz problem var, sonda görəcəyik. Amma bu məsələ tiplərini həll edəndə biz çox vaxt bir dənə Qx yaratmalıyıq. Px-dan asılı. Və necəsə 2018, 19, 20, 21, 22 bu Qx-in kökləri olmalıdır ki, mən sonradan çoxhədlini qura bilim. Və bu məntiqi yaratmaq üçün necəsə görürəm ki, bu 2018 ilə 1, 2019 ilə 2, 2020 ilə 3 necəsə əlaqəlidir. Onda bir dənə çıx x yazıram və fikir verirəm px çıx x-a. Hər bir ifadədə px çıx x nəyə bərabərdir? 1 çıxılsın 2018, mənfi 2017, 2 çıxılsın 2019, mənfi 2017, mənfi 2017, 4-də də 2017, 5-də də mənfi 2017-dir. Həmin mənfi 2017-dən qurtulmaq üçün üstünə bir dənə 2017 gəlirəm və fikir versəniz Q 2018 bərabərdir Q 2019. Bu bərabərdir Q 2022-yə qədər və hamısı da sıfıra bərabərdir. Gözəl, intuisiyamız bəllidir. Biz Qx yaratdıq və Qx da razıyıq ki, 5-ci dərəcəli bir çoxhədlidir. Çünki Px 5-ci dərəcəlidir. Onda 5 dənə də kökü var. Onda Qx yaza bilərəm nə kimi? Hansısa bir A həqiqətədir, vurulsun, A sıfırdan fərqlidir. X çıx 2018, X çıx 2019, X çıxılsın 2022 kimi. Çünki bir ədəd polinomun köküdürsə, onda onun vuruqlarından biri budur, budur, budur. Yəni, X çıxılsın həmin kökə, kök onun vuruqlarından biri olmaq zorundadır. Və Qx da dedik ki, Px çıxılsın X üstəgəl 2017-yə bərabərdir. Bu bizə verilmişdi. Tamam, əlaqəni tapdıq. P-nin yerinə 2017 qoysaq, alınar nə? P-nin yerinə 2017 qoyanda sağda alınacaq P 2017. Çünki X ilə 2017 islah olurlar. Solda isə qalacaq mənfi 1, mənfi 2, mənfi 3, mənfi 5-ə qədər ədədlər. Mənfi 1 də mənfi 5-ə qədər ədədlərin hasili də eləyir mənfi 120A. Böyük ehtimal sual fikirləşib ki, bu A 1 olmaq zorundadır. Amma elə bir qayda yoxdur ki, bunun ilk koefisiyenti, yəni Px-in baş əmsalı 1-dir. Bu məlumat verilsəydi, cavab mənfi 120 olacaqdı. Amma bu məlumat vermədiyi üçün P 2017 mənfi 120A-ya bərabər olur. Yəni A da istənilən ədəd ola bilər deyə P 2017 istənilən ədəd ola bilər. Məsələnin cavabıdır. Keçək növbəti suala. Lövhədə 1, 2, 3, 100-ə qədər ədədlər yazılıb. A ilə B oyun oynayırlar və hər biri sırayla növbə ilə lövhədən bir ədəd seçib silir. Və birinci A başlayır. Deyir ki, bu silinən ədədləri toplayırıq və toplanılan ədəd, yəni həmin toplam
hər silinəndən sonra hesablanır. Məsələn, 1 silindi, 1 hesablandı. 3 silindi, 1 üstəgəl 3, 4 hesablanır. Sonra məsələn 5 silsək, 1 üstəgəl 3 üstə 5, 9 hesablanır. Bax, bu həmin alınan cəm 2 tam ədədin kvadratları fərqi kimi göstərilə bilmirsə, onda hansısa bir oyunçu uduzur. Yəni elə deməliyik ki, həmin rəqəmi seçməyək. Yəni rəqəmlərin cəmi, ədədlərin cəmi kvadratların fərqi kimi göstərilə bilsin. Əks halda isə oyun davam edir və oyunçu sıra növbəti oyunçuya keçir. O lövhədə qalmış ədədlərdən birini seçib silir və sair və sair. Axırda kimin udma strategiyası var, ondan soruşulur. Birinci gəlin razılaşaq ki, bu oyun sonda bitəcək. Çünki əgər bütün lövhədəki ədədlər bir nöqtədə silinsə, bütün lövhədəki ədədlərin cəmi 5050-dir və 5050 heç bir 2 kvadratın fərqi kimi yazıla bilmir. Gəlin birinci müzakirə edək, hansı ədədlər 2 kvadratın fərqi kimi yazıla bilmir. Deyək ki, a kvadrat çıxılsın b kvadrat tək ədəddir. Birincisi tək ədədlər yazıla bilir. İsbatı necədir? A çıx b vurulsun a plus b bərabər 2k plus 1. Yəni 2k plus 1 tək ədədi göstərir. Burada a çıx 1, 1. A plus 1 isə 2k plus 1 olarsa, biz buradan a ilə b tapa bilərik ki, a bərabərdir k plus 1, b bərabərdir k şərti ödəyir. Tək ədədlər deməli 2 kvadratın fərqi kimi göstərilə bilir. Cüt ədədlər üçün isə a çıx b, a plus b. Oxşar məntiqlə 4k şəklində olan ədədlər də 2 kvadratın fərqi kimi göstərilə bilir. Deməli, a çıx b-ni 2, a plus b-ni isə 2k götürəriksə, biz buradan bu sistem tənliyin də həllini tapa bilərik. Buradan 2a bərabər 2k plus 2, a bərabər k plus 1 yenə taparıq. B-ni də tapmaq olar k minus 1 kimi. Yəni, 4-ə bölünən cüt ədədlər də şərti ödəyir. Amma 4-ə bölünməyib ancaq 2-yə bölünən ədədlər isə 2 kvadratın fərqi kimi göstərilə bilməz. Bu məşhur bir şeydir. İsbatı da budur ki, çünki bu ədəd əgər sağ tərəf cütdürsə, soldakı vuruqlar cüt olmalıdır. Bu da cüt olarsa, bu da cüt olarsa, məcburdur ki, sol tərəf 4-ə bölünsün, amma sağ tərəf 4-ə bölünmür. Ona görə biz deyə bilərik ki, ancaq 4k plus 2 formasına düşməməyi üçün oyunçular çalışmalıdır və gəlin davam edək. Deyik 4k plus 2 formasına düşməmək üçün çalışacaq oyunçular və 5050 oyun qutaranda belə, yəni bütün lövhədəki ədədlər silinəndən sonra belə 4k plus 2 formasındadır deyə hansısa bir oyunçu mütləq uduzmalıdır bu oyunu. Yəni biri udmalıdır. Sonsuza qədər davam eləmir oyun. Tamam, strategiya nədir? Strategiyaya başlamazdan qabaq ümumiyyətcə oyun nə vaxt bitə bilər və oyunun sonu necə gələ bilər? Gəlin ondan danışaq. Oyunun sonu o vaxt gələ bilər ki, məsələn, gəlin ədədləri kateqoriyalara bölək. Məsələn, 4k plus 1. Deyək ki, əvvəlki cəm 4k plus 1-dir. Hansısa bir oyuncu oynayanda məcburdur ki, 4k plus 1 götürməsin. Yəni, əgər 4k plus 1 formasında ikinci bir ədəd götürüb silsə, bununla bunun cəmi 4k plus 2 formasında bir ədəd olacaq və uduzmuş olacaq. Yəni, bir oyunçunun strategiyası, normal oyunu odur ki, 4k plus 1 olanda cəm 4k plus 1 şəklində ədəd götürməsin. Biraz nümunələrə baxacaq birazdan. Eyni məntiqlə cəm 4k plus 2 formasında ola bilməz, çünki uduzma variantıdır. Əgər 4k plus 3 formasında qalsa silinən ədədlərin cəmi, deməli həmin oyuncu 4k plus 3 şəklində ədəd götürməməlidir. Əgər yerdə qalan ədədlərin cəmi 4k olarsa, axırda qalan oyuncu 4k plus 2 şəklində ədəd götürüb lövhədən silməməlidir. Yəni bu qaydalar çərçivəsində iki oyuncu oynamalıdır ki, oyunu davam edə bilsinlər və uduzmasınlar. Amma oyun elə bir nöqtəyə gələ bilər ki, bu məcbur ola bilər. Məsələn üçün, deyək lövhədə qalan ədədlərin cəmi 4k plus 1-dir və yerdə qalan ədədlər çoxluğu da ancaq 4k plus 1 formasında ədədlərdir. Məsələn, A1, A2, AN-dir. Bunların hamısı 4k plus 1 formasındadırsa, siz məcbur olursunuz bunlardan birini götürəsiniz və o iki ədədin cəmi də eləyəcək 4k plus 2 formasında ədəd. Yəni, məcbur oyunu uduzmuş olursunuz. Yəni, oyunun sonu bu formada gələ bilər ki, bütün digər ədədlər silinibdir, yerdə qalan cəm 4k plus 1-dir və bu da yerdə qalan ədədlərdən hansını götürürsünüz götürün, oyun uduzulmuş hesab olunur. Yəni, strategiyanı axırda bundan quracağıq. Məsələn, gəlin bir dənə oyun oynayaq.
1, 2, 3, 4 üçün intuiziya yaransın deyə. Məsələn, balaca ədədlər üçün oynayırıq. 1, 2, 3, 4. Məsələn, A seçir 1-i. Lövhədə 1 yazılır. Məsələn, B nəyi seçə bilər? B istənilən ədədi seçə bilər. Deyək ki, 2-ni seçdi. Bu arada istənilən ədədi seçə bilərmi? Bir problem yoxdur. 2-ni seçdi. 3 oldu. 3 4K plus 3 formasındadır. Problem yoxdur. C A təzədən 3-ü seçdi. Cəm oldu 6. 6-da problem yaranır. Çünki 4K plus 2 formasındadır. Ona görə 3-ü seçə bilməz. 4 seçir. Lövhədə olur 7. 7 şərt ödəyir. Və axırda B-nin sırasıdır. B-nin yeganə seçə biləcəyi ədəd 3-dür. Onu da seçəndə cavab 10 olur. Və 10 da şərti ödəməyən ədəddir. B uduzur. Yəni 1, 2, 3, 4 halı üçün B uduzur. 1, 2, 3, 4, 5, 6, 7, 8 halı üçün oyunu qurmaq olmur. Amma 1, 2, 3, 11 və 12 halı üçün mən sizə öz strategiyamı göstərəcəm. Çalışacağım ki, A-nın sırasında A həmişə yerdə qalan ədədlərin cəmini 4K formasına salsın. Yəni mən ancaq oyunu 4K formasına salmağa çalışacağam. Çünki bundan sonra rəqib 4K plus 2 formasında ədəd heç vaxt seçə bilməyəcək və yerdə 4K plus 2 formasında ədədləri qalacaq və oyunu udacağıq. Necə? Məsələn, burada simulyasiya göstərirəm. Oyuna başlayanda iki variant var. Birincisi mən A'yam. A kimi strategiyam budur ki, 4-ü seçirəm. Yerdə qalan ədədlərin cəmi 4-dür. Yəni 4-ün 4K formasındadır. Sonra B-nin seçə biləcəyi iki variant var. Ya 4-ün qatı formasında olan başqa bir ədəd seçəcək, ya da 4-ün qatı olmayan bir ədəd seçəcək. Əgər 4-ün qatı olan bir formada ədəd seçsə, məsələn 8-i seçsə B, mən də götürüb axırıncı 4K formasındakı ədədi seçəcəm və cəm neçə olacaq? Məsələn 24. Mən seçəndən sonra yenə 24 qaldı. Yəni mənim taktikam budur ki, cəmi 4K formasında saxlayım. Artıq yerdə 4-ə bölünən ədəd qalmadı. İndi məcburdur ki, B 4K formasında olmayan ədəd seçsin. Məsələn deyək, hər hansı bir random ədəd seçdi, 5-i seçdi. İndi B5-i seçən kimi avtomatik, məsələn bu 4K plus 1 formasında ədəddir. Mənim strategiyam o ki, 4K plus 3 formasında bir ədəd seçirəm və 3 ilə 5-in cəmi 8 olur, 32 olur və yerdə qalan ədədlərin cəmini həmişə 4K-ya tamamlaya bilirəm A kimi. Və bu oyun davam edir. Necə davam edir? Mənim ədədim həmişə 4K formasındadır deyə rəqib heç vaxt 4K plus 2 formasında ədəd heç vaxt seçə bilmir. Məsələn, həmin ədədlər kimlərdir? 2-dir, 6-dır və 10-dur. Məsələn, 2, 6, 10-a heç vaxt rəqib toxuna bilmir. Çünki yerdə ədədlərin cəmi 4K formasındadır. Qalan ədədləri seçəndə isə mən də onun əksini seçirəm. Məsələn, yerdə qalan ədədlər 1, 7, 9, 11-dir. Məsələn, rəqib 11-i seçdi, 4K plus 3 formasında ədəd. Mən də 1-i seçdim, 1 ilə 11-in cəmi 12, 44 oldu. Yenə ədəd 4K formasında oldu. Daha sonra yerdə qaldı 7 ilə 9, rəqib 7-ni seçir, məsəl üçün. Mən də 9-u seçirəm, rəqəmlərin cəmi 16, 16 ilə 44, 60 elədi. Və bu qayda pozulmadı. Gördüyünüz kimi sona qədər rəqib 4K plus 1 seçəndə mən 4K plus 3 seçdim. Əgər rəqib 4K plus 3 seçsə, mən 4K plus 1 formasında bir ədəd seçirəm. Əgər rəqib 4K formasında bir ədəd seçsə, mən də 4K formasında ədəd seçirəm. Və bu oyunun sonunda yerdə qalan ədədlər 2, 6 və 10 olur. Sırada rəqibdə olur. Çünki rəqib seçəndən sonra mən ədədi 4K-ya tamamlayıram. Rəqib axırda, yəni B, rəqib dediyim bu arada B idi. Mən A kimi özümü təqdim edirəm. B məcburdur ki, 2, 6, 10-dan birini seçsin və bunu seçəndə də mənim əvvəlki ədədim 4K idi. Üstünə 4K plus 2 formasında ədəd gələndə 4K plus 2 formasında yeni ədəd yaranır və B uduzur. B nə edir etsin, mən həmişə ədədləri 4K-ya tamamlayıram. Sonda isə bu ədədlər qalır. Bu ədədlərdə toxunan kimi B uduzur. Və bu simulyasiya 100 üçün də doğrudur. Gəlin, baxaq. Nəyə görə bu taktika hələ də işimizi görür? Çünki, məsələn, 4 dənə çoxluğa böldüm. İlk 100 ədədi, hərəsində 25 ədəd var. Əgər, məsələn, mən 4 ilə başladım. Deyək ki, mən 4 ilə başladım. Hər dəfə, əgər B 4K formasında ədəd seçərsə, mən də 4K formasında ədəd seçirəm və fikir versəniz, burada 24 dənə ədəd qalıbdır.
24 ədəd qalıbdı. Məsələn, B bir dənəsini seçəndə mən son ikincisini seçirəm. B üçüncünü seçəndə mən dördüncünü seçirəm. Bu arada bu 8 olmalı idi. Aha. B üçüncünü seçəndə mən dördüncünü seçirəm. Və belə gedir. Hər zaman sonuncunu mən seçirəm. Yəni sonuncu 4K A'nın olur. Strategiyamıza görə. Çünki birincini mən seçmişəm, sonuncunu da mən seçəcəm eyni qayda ilə. B hər dəfə seçəndə mən 4K formasında ədəd seçirəm. Daha sonra, əgər B 4K plus 1 formalı ədədlərdən birini seçsə, məsələn, bir dənə bu çoxluqdan seçən kimi, mən də bir dənə ədədi 4K plus 3 formasında çoxluqdan seçirəm. Yəni, bu deməkdir ki, hər bir ədədin qarşılığı var. Yəni, bir dənə o buradan seçsə, mən də bir dənəsini buradan seçirəm. Və bu sonsuza qədər davam edir. Ta ki, ədədlər qutarana qədər. Və ədədlərin qutardığından da əminik. Həmişə mən son addımı eləyəndən sonra ədədlər qutarır. Məsəl üçün, deyək, 25-ci ədədi seçdi B. Mən də 25-ci burada ədədi seçəcəm A kimi. Və bundan sonra yerdə qalan ədədlər nə olacaq? Məsələn, 4K formasında ədədlər də deyək qutarıb. Çünki məcburdur. Axırıncını A seçir. Yerdə qalır 4K plus 2 formasında ədədlər. Və B məcbur olur ki, ədədlərin cəmi 4K formasındadır və məcburdur ki, bu çoxluqdan bir dənə ədəd seçsin, üstünə gəlsin. O da eləyəcək 4K plus 2 formasında ədəd və B uduzmuş olacaq. Bu da bizim A3-ün taktikamız. Bu məsələni başqa cür də həll eləmək olar. Yəni, başqa cür həll edənlər elə nəzərə alıb ki, A həmişə ədədi 4K plus 1 formasına gətirir. Məsələn, bizdə 4K formasına gətirirdik cəmi. Orada 4K plus 1-ə gətirirlər. Amma bütün 3 çoxluqdakı ədədlərin 3-ü də istifadə olunur. Daha sonra isbat edirlər ki, sonuncu ədədi həmişə B seçir. Çünki sonuncu ədədi, birinci ədədi A seçibdi. 100 dənə ədədimiz var. Cüt mərtəbəli sıraları B seçdiyi üçün sonuncu ədədi də B seçir. Oyun B-nin məğlubiyyəti ilə qutarır. Amma mən daha da qısa yol tapmışam ki, bu 25 dənə ədədə toxunmadan bu 3 kateqoriyadakı ədədlərin hamısını A ilə B seçib qutarır və sıra B-də olanda məcburdur buradan bir ədəd seçib oyunu uduzsun. Maraqlı bir sual idi. Gəlin keçək son sualımıza. Son sualımız belədir. İsbat edin ki, x, y, z 1-dir. X, y, z müsbət ədədləri üçün bu ifadə bərabərsizlik ödənir. Bunun iki həllini göstərəcəm. Amma öncəliklə tövsiyə edərdim ki, siz özünüz yoxlayın. Çünki məsələnin həlli asan görünə bilər. Amma özünüz yoxlayanda görərsiniz ki, bu nə qədər çətin bir sualdır. Bayağı vaxtımı aparmışdı. Birinci həll bu cürdür. Biz məxrəc surəti x-a vursaq və ifadəni sigma kimi yazıram. Sigma x üstü 4, x kub üstə gəl x, y. Daha sonra buna Titu bərabərsizliyi, Titu lemmasını tətbiq eləsək, yuxarıda alınacaq x kvadrat, y kvadrat, z kvadratın cəminin kvadratı. Aşağıda qalacaq kubların cəmi, onu da sigma kub kimi yazıram və x, y-lərin cəmi qalacaq. İsbat eləməliyik ki, görəm bu ifadə 3/2-dən böyük bərabərdirmi? Əgər bu doğru olsaydı, çarpaz vurub ifadəni düzəldərik bu formaya. Soldakı ifadəni açanda alınacaq 2x üstü 4-lərin cəmi, 4 dənə də x kvadrat, y kvadratların cəmi, yaxud da x, y kvadratlarının cəmi. Görəm bu ifadə böyük bərabərdirmi? 3 dənə kubların cəmi, üstə gəl 3 dənə x, y-lərin cəmindən. Tamam. Bunları sırası ilə yox eləyəcəyik. Birinci çalışacağıq ki, görəm bu bərabərsizliyin bu tərəfini, yəni kubların cəmini ala bilərikmi? Amma ondan qabaq biz bir bərabərsizlik tətbiq eləyəcəyik. Biz bilirik ki, a kvadrat, b kvadrat, c kvadrat böyük bərabərdir AB, BC, AC. Bu bilinən bir bərabərsizlikdir. Mən bu bərabərsizliyi buna tətbiq eləyirəm. Bir dənəsinə. Yəni, x, y kvadrat, üstə gəl y, z kvadrat, üstə gəl zx kvadrat böyük bərabərdir. Əgər bu bərabərsizliyi tətbiq eləsək, sağda alınan ifadəni mən birbaşa sizə yazıram ki, x, y, z x üstə gəl y üstə gəl z tapılar. Bu bərabərsizlik doğrudur. Yəni buna tətbiq eləsək, sağda bu ifadə alınır.
x, y, z 1 olduğu üçün x plus y plus z alınar. Tamam. Bir dənə bu ədəd üçün tətbiq eləsək, soldakı bərabərsliyə, bizə x plus y plus z gələcək. Həmin bu bir dənə x-i götürüb, bu 2x üstü 4 ilə qruplaşdıracam mən. Gəlin yazaq. Sol tərəfə LHS deyək. Sol tərəf böyük bərabərdir. Qalacaq. X üstü 4. Üstə gəl. X üstü 4. Bunlar qalır yerində. Bir dənə x plus y plus z yaratdıq. Bunun bir dənəsini istifadə elədik. Yəni x-ların cəmi. Bir də 3 dənə bu ifadədən qalır. Yəni o birlərinə toxunmuruq. X, y-nin kvadratlarının cəmi. Tamam. Bu x-i almamda məqsəd o idi ki, mən bu 3 dənə ədədi götürsəm, məsələn, buradan bir dənə x üstü 4, buradan bir x üstü 4, buradan bir dənə x götürsəm, ədədi orta, həndəsi orta tətbiq eləsəm, x kublar alınar. Yəni, hər bir dənə üçün x üçündə, y üçündə, z üçündə götürüb bunlara ədədi orta, həndəsi orta tətbiq eləyəndə bu ifadə kubların cəmindən böyük olar. Yəni, tapdıq ki, sol tərəfdəki bu ifadə ilə özü 3x kubundan böyük bərabərdir. Bu bərabərsizlik hissəsi doğrudur. İndi bizə lazımdır ki, görəm bu ifadə bundan böyükdürmü? Bunu isbat edək. Üçlər ixtisar olunur. Burada qalan ifadəyə də istəsəz titu tətbiq edə bilərik. Məxrəcə 1 yazıb, buna bir dənə titu tətbiq eləsəniz, məşhur bir bərabərsizlik çıxır ortaya. Bu ifadə böyük bərabərdir. Məxrəclərin cəmi 1, 1, 1, 3 eləyəcək. Surətdəki ədədlər x, y, y, z, x, z-in kvadrat alınır. İsbat etməliyik ki, görən bu ifadə böyük bərabərdirmi? X, y-lərin cəmindən. Fikir versəniz, zaten bununla bu eynidir deyə ixtisar olunur. 3 keçir sağa, ifadə dönüşür ki, x, y, y, z, x, z-in cəmi görən 1-dən 3-dən böyük bərabərdirmi? Bu da doğrudur. Çünki biz buna ədədi orta, həndəsi orta tətbiq eləsək, bu ifadə böyük bərabərdir. Kub kök altda x kvadrat, y kvadrat, z kvadrat. Bu da 1-ə bərabər olar. Daha 3-ə bərabər olar. 3-ə bərabər olar və isbat tamamlanar. Yəni göstərdik ki, bu ifadə öz başına bu 3x y-dən böyükdür. Bizim solda yaratdığımız bu 3 dənəli ifadə də, yəni x4, x4, x-lar isə kubların cəmindən böyükdür və bizim isbatımız tamamlanmış olar. Gəlin ikinci üsulda göstərim. İkinci üsul da maraqlıdır. Öz tapdığım üsuldur. Görək necə alınır. Mənim yoxladığım üsul budur ki, hər bir ifadədən x çıxıb x üstünə gəlirik. Yəni x kub, x kvadrat üstü gəl y-dən. Bir dənə x çıxırıq, üstünə x gəlirik ki, ifadənin qiyməti dəyişmir. Bu x-i çıxmamızın səbəbi odur ki, bu x-la x kvadrat gəlib bunu, x kubunu çıxardır. Bu ifadə bərabər olur nəyə? X üstü gəl y plus z. Bu mənfi x-i bu kəsimlə birləşdirəndə alınacaq. Bir dənə mənfi işarə yaranacaq. X, y, mənfi x, y. Həmin mənfi x, y-ni çıxardıram bayra. X, y bölünsün, x kvadrat üstü gəl y alınır. Yəni, isbat etməliyik ki, görən bu ifadə böyük bərabərdirmi 3 bölü 2-dən? Aha. Maraqlı olan söhbət nədir? Biz burada məxrəcə ədədi orta, həndəsi orta tətbiq edə bilərik. Normalda, əgər məxrəcə ədədi orta, həndəsi orta tətbiq eləsək, ifadə kiçilərdir. Amma qarşısında mənfi işarə olduğu üçün ifadə təzədən böyümüş olacaq. Onda biz məxrəcə ədədi orta, həndəsi orta tətbiq edə bilərik. Yəni, bu sol tərəf əslində böyük bərabərdir. Yenə x plus y plus z çıxılsın x, y-də. Məxrəcdə alınacaq. Buna ədədi orta, həndəsi orta tətbiq eləyəndə 2x kök altda y qalacaq. Və bunu da ixtisar eləsək, tapılar ki, x, y plus z çıxılsın sigma kök altda y böl 2-lərin cəmi. Böyük bərabərdirmi 3 böl 2-dən. Tamam. Hər tərəfi 2-yə vurub, kök altda x, y, z sağ tərəfə atsaq, alınacaq. X-ların cəmi acaba böyük bərabərdirmi? 3 üstə gəlinsin, kök altda x, kök altda y, kök altda z-i isbat eləməliyik. Normalda bir dənə x-in kök altda x-dən böyük olduğunu isbat edə bilərik. Necə? Bu cür. 2-də 1 x-i çıxardıram bayra və sol və sağ tərəfə hərəsinə 3 əlavə edirəm. Burada 3 əlavə edirəm, burada 3 əlavə edirəm. Bu 3-ü x, y, z-dən qruplaşdıracam nə formada?
Hətta 3 yox, 3/2. 3/2 əlavə edirəm. Bu 3/2-nin 2/1-lərini qruplaşdırıram 2/1 x-larla bu formada. 2/1 x üstü gəlinsin 1. Bu 2/1 də burada istifadə olundu. Böyük bərabərdir. Mən buna ədədi orta, əndəsi orta tətbiq eləsəm 2/1 vurulsun 2 kök altda x alınar. 2-lər gedər və kök altda x-dan böyük bərabər olar. Hər bir 2/1 x plus 1 ifadəsi. Tamam. Deməli, x-ları yox eləmək mümkündür. Bayaqki taktika kimi bu x, y, z-in hər biri bu ifadədən kiçik olacaq. Onda yerdə nə qalacaq? Yerdə qalacaq soldakı ifadəmiz. Görən 2-də 3 x, y, z böyük bərabərdirmi? Burada 3 ilə 3/2-nin cəmi neçə eləyir? 2-də 9. Görən bu bərabərsizlik doğrudurmu? 2/3 ilə 2/3-ü ixtisar eləsək, bu ifadə x plus y plus z böyük bərabərdir 3 olar. Və bu da bərabərsizlik doğrudur. Yenə ədədi orta, əndəsi ortadan buradan 3 kök altda x, y, z çıxar. Və bu da 3-ə bərabər olar. Və bu daha mənim üçün asan bir həldir. Sadəcə burada maraqlı olan fakt odur ki, bu mənfi ədədə ədədi orta, əndəsi orta tətbiq eləmək olur. Onu görüb daha sonra ifadəni sadələşdirmək olur. Aşağı yaş qrupunun sualları daha asan idi, amma yuxarı yaş qrupunda həqiqətən çox maraqlı suallar var idi. Ümid edirəm videonu bəyənmişsinizdir. Öz əgər təklifiniz, maraqlı suallarınız varsa kommentariyada bildirə bilərsiniz. Kanala da abunə olun. Gələn final hazırlıq seriyasının bölümündə görüşərik. Sağ olun.